Mən nə də canımı qoymuşam, mənim böyrərim yoxdur. Mənim böyrərim çürüyüb, yoxdur. Mən də elə səngərin içərisində 12 il elə bir isə, 12 il mən səngərin içərisində böyrərimi qoymuşam. İndi deyirsən medalları var, nə verirlər? İndi mən o medalı yaxşındasa verirlər, vermirlərsə deyir, nə edəmsən, o medalları gətirib verirsən, nə edəm mən aparırsan? İndi bu nə deməkdir? Cənab başçı dedi ki, bizim orada torpağımız yoxdur, biz ona köməklik eləyə bilməyəcəyik. Yəni, geçsin, nəsir geçsin eləsin. Halbuki gəlmişəm, Ermənidən qutardı, indi gəlmişəm bunlarla, məmurlarla biz torpaq davası eləyik. Mənə sən burada torpaq davası eləmək, gəlirdin sən mənlə ki, orada bir dənə güllə atıyordun. 49 il üçün nəsildən nəslədir, gözlənən deyir, nə vaxt müqavilə deyir, qutaracaq deyir, oran müqaviləsi qutararaq, onda sən kəsib verərik. 49 ildə mən gözlənən sonra, mən üçün 100 yaşımda mənə torpaq, nə inirəm mən 100 yaşımda onu mən? Bə nə inirəm onu mən? Bilən kimi sən hərbitsən, füsyə, kəs sən arka plana. Ya da ki, yola verilə, yer getdə deyir burada, nə istəyir, siz bizdən nə istəyirsiniz? Yerlə, yəni torpağımız yoxdur, səhvələsi torpağımız yoxdur. Niyə görə yoxdur? Mən artıq bir şey istəmirəm, mən öz haqqımı istəyirəm. Sən bunu verməlisən, niyə vermirsən? Mən başqa şey istəmirəm, kimsə həyat yansına gəl. Mən öz haqqımı istəyirəm, bu da dövlətin torpağıdır. Mən də istəyirəm ki, mən öz haqqımı istəyirəm, mən artıq heç bir şey istəmirəm. Yerlər yer yoxdur, bablar yerdir, hamısı, bablar, hamısı bələdənin yerdir, bablar. Bütün o deyil, laf axıra qədər. Hamısı bələdənin yerdir. Bax, bunlar hamısı bələdənin yerdir. İndi də götürürlər, deyir ki, sən məlumat verəcək. Məni dəfələrlə apar, gətir, gözlə deyəcəm, sənə gözlə deyəcəm, yerimiz yox. Niyə görə? Bu kimin yerdir bə? Bölgələrdə torpaq problemləri bitib tükənmək bilmir. Salyan rayonunun Xalac kənd sakini hərbi qulluqçu Əliyev Sərxan da haqqı olan torpaq sahəsindən istifadə edə bilməməsi səbəbindən kanalımıza müraciət edərək məsələnin ictimailəşməsini istəyir. 12 il səngərdə can qoydum, ermənidən torpaqlarımızı geri aldıq. Amma öz rayonumuzda hələ də məmurlarla torpaq davası edirik deyən şikayətçi məsələdə bələdiyyələrin günahkar olduğunu bildirir. Belə ki, Sərxana aid olan 24 sot bələdiyyə torpağını müqavilə yolu ilə digər şəxsə veriblər. Problemlə əlaqədar Salyan icra başçısı Sevindik Hətəmovun da qəbulunda olan hərbi qulluqçu "Get kimə istəyirsən şikayət elə, sənə veriləcək torpaq yoxdur" cavabını aldığını iddia edir. Əraziləri də kameramız vasitəsilə göstərən şikayətçi torpaq sahəsi ola ola bələdiyyə sədrinin ona aid olan yeri vermədiyini bildirdi. Mən hal-hazırda Salyan Xalac kəndindəyəm və dəfələrlə müraciət eləmişəm. Mənə deyir ki, getdim icra hakimiyyətini sevindim əlimi qəbuluna, qəbul elədi. Dedim ki, bəs hal vəziyyət yəni budur. Yəni ki, mənə bələdiyyə torpağından, torpağımı istəyirəm, mənim olan öz hüququm, yəni hərbiçiyəm. Bizim statusumuzu onlar da bilirlər, əgər o bilməyən insanlar varsa, girsin bizim hərbi qulluqçudan statusunu oxusun. Və mənim Sevindi müəllim dedi ki, qəbulunda birinci dəfə qəbulunda. Sevindi müəllim dedi ki, narahat olmayın, bu işlə dərhal məşğul olunacaq. Və yandaylarına dedi ki, bu işlə dərhal məşğul olun. Onlar dedi, yaxşı, üstündən biraz keçdi, harsa olub bu, mart ayının 6-sı. Üstündən bir müddət keçəndən sonra yenə getdim, müraciət elədim Sevindi müəllimə, Salyanın icra hakimiyyətinə ki, bəs sizin verdiyiniz tapşırıq icra olunmadı. Yenə mənə dedi ki, gedginə sənə əlaqə saxlanacaq, bu günləri sən dərhal sənə, yəni ki, bu işi sən yəni yoluna qoyacaq. Sonra icra nümayəndəsindən bir nəfər mənə zəng elədi. Birinci torpaq şöbəsinin müdürüdür, yoxsa bilmirəm nədirsə, o zəng elədi mənə ki, bizdə torpaq yoxdur. Ged onu nə bilirsən gedir, laf ged, hüququ ged, öz hüququndur, ged onu nə inirsən ged elə, hüququ qoruya bilərsən. Sonra icra nümayəndəsindən bir nəfər mənə zəng elədi ki, bəs mən icra hakimiyyətinin birinci maviniyəm və oradan cənab başçı dedi ki, bizim orada torpağımız yoxdur, biz ona köməklik eləyə bilməyəcəyik, yəni geçsin, nə istəyir, geçsin eləsin. Halbuki burada, yəni torpaqda, bələdiyyənin torpağı var, 24 hektar hələ burada var. Mən bildiyim hələ 24 hektar burada var. Hələ bura yaxın bir yerdədir. Gedərik onda çəkəri. Yəni bu torpaq ola ola bu torpaq ola ola niyə görə mənə deyirsiniz ki, torpaq yoxdur? Bunu əgər siz yoxdursa, yaxşı, sən bunu mən statusumu sən bunu baxanda Vayonkomatla rayon rəhbərdir bilir ki, bu mənim neçə dənə hərbi qulluqçum var, hardadır. Bunun ki, vaxt bir ildən sonra 10 il tamam oldu, 10 il gələcək bu mənim torpağını istəyir. Mən isə ora gedməli döyürəm, deməli döyürəm. Bunu bələdiyyə, icra hakimi, ona adiyyat üzrə qurumlar var. Onlar baxırlar ona. İndi də deyir ki, mən nə bilim, ged nə istəyirsən ged eləklə. Ged nə istəyirsən ged eləklə. Amma siz mənə deyir,
gidip mağarası ne deyir? Sən deyir mağarmısan. Deyirəm ki, mən şəxsə indi məndənsən gəlib burada torpaq davası eləməyə mənə. Mənə gedirdin sən. Orada torpaq davası eləyirdin. Sən burada indi həmin o gəlib torpağı burada basıb əkən məmurla gəldi məndən orada torpaq davası eləyirdi. Onun hansı biri barmağı yumar ki, mənim oğlum və yaxud hansısa bir kəs gəlib orada erməniyə bir dənə güllə atıb. Gedir icranı deyən kimi ki, hərbiçisən, pso. Bunu başlayırlar, gözlə, çəkil bu izə, mən gözləməli deyirəm. Mən orada, mən burada gözləməli deyirəm. Baxçıdan da araşdırılsın ki, aidiyyəti qurumlardan xahiş edirəm. Araşdırılsın ki, hansısa bir burada torpağı zəbt eləyən, hansısa bu mənə o zəng eləyən şəxslər, bunların hansı birin evladı, mənə o müharibə, ikinci Qarabağ müharibəsidir bu, vətən müharibəsidir bu. Mən orada canımı, qanımı qoymuşam, Ali Baş Komandandan dəfələrlə, medallarla tətif olunmuşam. İndi də 2-ci Qarabağ müharibəsində dəfələrlə medallarla təltif olunmuşam. Gedə indi yeri də göstərim. Yer biraz aralıdadır. Gedə həmən yeri də göstərim sizə. Biraz aralıdır. Həmən yer biraz aralıdır. Ya siz maşınla gedin, ya siz piyada gedin. Piyada maşı biraz olacaq. Bələdiyyənin torpağı deyir bu. Bələdiyyə torpağı deyir bu. Niyə vermirsən? Niyə görə deyir müqavilə bağlanıb? Nətər müqavilə bağlanıb? Sən o bilmirsən ki, sən bunu 49 illi nəsildən nəslə sən bağlaya bilərsən, mən bildiyim elə buradır. Sən 49 il sən bununla nəsildən nəslə deyir bu. Müqavilə nəsildən nəslə birinci müqavilənin vaxtı qutarıb, ikinci müqaviləni nətər bağlayıblar, hansı yolla bağlayıblar, necə bağlayıblar, mən bilmirəm. 49 il deyir, otur gözlə sən deyir. Başçı, bir də başçı dedi ki, narahat olma köməklik olacaq, icra başçısı. Amma ki, icra başçısının dediyin, orada icra başçısı müavini mənə deyir ki, get başçı deyir ki, get kimə deyirsən, yəni get kimə deyir, getsin desin. Mən dedim ki, bunu başçı deməz, o sözü deməz başçı. Dedim, başçının sənə dediyi sözü deyirəm mən, özün bilərsən. Dedim, mən bunu ictimailəşdirəcəm, dedim, öz haqqındır, hüquqları qoruya bilərsən, get verirsən, məhkəməyə ver. Nə bilim, neynə? Müqavilədir, buradan kəs verir ki, müqaviləri kəs verir ki, filan kəsə filan qədər, öz haqqımı istəyirəm, mənim haqqımdır o. Mənimdir o. Məni kimi bir neçə döyüşçü var, onların haqqıdır. Getsən hansısa bir obyektə, hansısa bir yerə gedirsən, deyən bilən kimi ki, hərbitsən, deyir gözlə, gözlə, gözlə. Mən niyə gözlədirsən, neysən? Mən neynəmişəm ki? Mən nədir, canımı qoymuşam, mənim böyrərim yoxdur, mənim böyrərim çürüyüb, yoxdur. Mən elə səngərin içərisində 12 il elə bir isə, 12 il mən səngərin içərisində böyrərimi qoymuşam. Böyrərim yoxdur mənim. İndi də düz Azərbaycan harda bayrağı dalğalanırsa, ora mənim vətənimdir, ora mənim torpağımdır. Halbuki gəlmişəm, ermənidən qutardıq, indi də gəlmişik bunlarla, məmurlarla biz torpaq davası eləyik. Mənə sən burada torpaq davası eləmək, gəliydin sən mənə ki, orada bir dənə güllə atıydın. Niyə eləmədin? Bəlkə hansısızdan biri burada torpaq davası eləyir, onu sən burada eləmək, gedib orada eləydin də. Qarabağ müharibəsi deyil bu. Cənab Ali Başkomandan, cənab Prezident, göstəriş verir ki, qaziləri, hərbi qulluqçuları, adəsinə, yəni hər bir kəs yəni incitməsin. Halbuki bugünkü gündə bilən kimi sən hərbitsən, fisə, kəsən arxa plana. Ya da ki, yola verilə, yer get də deyir burada. Nə istəyir, siz bizdən nə istəyirsiniz? Mən öz haqqımı istəyirəm. Mən heç zat istəmirəm, mən öz haqqımı istəyirəm. Çəkiliş zamanı bələdiyyə idarəsinin əməkdaşı Səfər müəllimlə də əlaqə saxladıq. Qurum rəsmisi məsələ ilə maraqlandıqlarını bildirərək məsuliyyətin bələdiyyə sədrində olduğunu qeyd etdi. Kənd səviyyətin Səfər müəllimi. Alo. Alo. Siz gec gələsiniz bura Səfər müəllim. Hə? Siz gec gələsiniz bura. Gözləyirəm. Yarım saat, bir saat, nə deyim vallahi. Bilmirəm. Səfər müəllim, salam. Salam. Səfər müəllim, kanal 24-dəndir. Hə, buyurun eşidirəm. Hə, biz gəlmişik, müraciət eləyiblər. Əliyev Sərxan. Əliyev Sərxan müraciət eləyib. Hə, hə, hə. Ki, torpaq problemi var. Yəni, məsələ nə yerdədir? Məsələ ilə bağlı nə deyə bilərsiniz? Məlumat verdim. Bələdiyyəyə zəng eləyirəm, görüm hardadır, qoy məlumat versin. Ondan sonra necə məsləhət edir, bələdiyyəyə fikirlərsiniz, necə məsləhət edir. Yəni Sərxanın torpaq probleminin həll olunma səbəbi nə ilə əlaqədardır? Bəli? Sərxanın torpağının həll olunmama problemi nə ilə əlaqədardır? Problem qardaş, deyilib rayonada icra hakimiyyətində bilirlər. İndi bu gün deyəcəklər, nədir, nədir olur, hardan verəcəklər, tərbiyə edəcək, deyiləcək bizə problem. Bu desinlər, indi bizə bir nəticə desinlər, bizə deyək. Aha, yəni sizə bu günlərim konkret bir söz deyiləcək, hə? Hə,
Torpaq var da, nə deyim ki, məlumat alındı. Yaxşı, bir məsələ var. Sərxan deyir ki, torpaq var, amma torpaq bizə verilmir. Bu nə ilə bağlıdır? Yetər verilmir. 24 hektar. Hə, o Süleyman, o Sabir dedi, o şeyin. O belediyenin ömrəsi verdiği onu ona deyirsin, nə müqaviləsi, nədir, nədir. Zahdı, o belediyen. 1-440-50-90-lı. Onda var da, Sərxan'dan ömrəsi var. İndi mən de qarımda bölgənim, deyəcəm de, bir sadırdan bizə məlumat verirlər, nədir, nədir. Yaxşı oldu, təşəkkür edin. İnanırıq ki, aidiyyəti qurumlar vətəndaşın problemini eşitdi və həlli istiqamətində lazımlı tədbirlər görəcəklər. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Məsələ